COP28 iqlim dəyişikliyi konferansı artıq bu gündən işinə başlayır, amma əsas gün işçi fəaliyyət günü sabahdan etibarən start götürməlidir. Bu gündən bağlı məlumatlar, ümumi məlumatları diqqətinizə çatdıra biləcəyik biz. Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində, yəni bir Ərəb ölkəsində keçirilməsinin əsas səbəblərindən biri də məhz bu ölkələrin ərazilərindən xüsusilə də Birləşmiş Ərəb Əmirliklərinin sudan ciddi şəkildə qıtlıq yaşaması və ümumiyyətlə karbon emisiyalarının ən çox tullantı kimi istifadə olunduğu ölkələrdən biridir və iqlim qlobal istiləşmənin də ən çox müşahidə edildiyi ərazilərdən biridir Birləşmiş Ərəb Əmirlikləri. Bəli, COP28 əvvəlki COP-lardan, konferanslardan onunla fərqlənir ki, bu artıq 28-cidir və ötən il 27-ci COP Misirdə keçirilmişdi və orada da Şərm el-Şeyxdə də razılıq əldə olunmuşdu. Amma COP28-i fərqləndirən cəhət ondan ibarətdir ki, 2015-ci ildə Paris sazişi imzalanmışdı və həmin sazişdə göstərilən bəndlər nə qədər icra olunub? Söhbət burada böyük ölkələrdən, kiçik ölkələrdən, ümumiyyətlə iqtisadiyyatı inkişaf etmiş və ya inkişaf etməkdə olan ölkələrin üzərinə götürdüyü öhdəliklərdən gedir söhbət və təbii ki, hər bir ölkənin emisiyaları, karbon emisiyalarını azaltmaqla bağlı öhdəliyi var. Burada xüsusi maraq cəlb edən məsələ G20 ölkələrdən, böyük 20-liyin 20-liyə üzv olan ölkələrin üzərinə götürdüyü öhdəlikləri nə qədər yerinə yetirməsi məsələsidir. Elə təxminən bir həftə əvvəl bu konferans ərəfəsində BMT-nin baş katibi Antonio Guterres Dubaydan Birləşmiş Ərəb Əmirliklərindən bir çağırış etmişdi. G20 ölkələrinin üzərinə götürdüyü öhdəliyə əməl etmə sürəti indiki kimi qalarsa biz qoyulan müddətə heç bir nəticəyə nail ola bilməyəcəyik demişdi. Antarktida oyanır, dünya da oyanmalıdır ifadəsini işlətmişdi və həyəcan təbiri çalmaqla ölkələri bu problemə köklənməyə səslənmişdi və sabahdan etibarən start götürəcək konfransda əsasən müzakirə mövzuları məhz bundan ibarətdir. Azərbaycanın da dediyin kimi, Rəhman, üzərinə götürdüyü müəyyən öhdəliklər var, amma Azərbaycan hazırda artıq bu məsələyə başlayıb, bu öhdəliklərin icrasına başlayıb. Biz elə ötən ayın 26-cı oktyabrın sonlarında Qaradağ Günəş Elektrik Stansiyasının açılışını müşahidə etdik və o da həmin şirkət, həmin stansiya xarici sərmayə hesabına Azərbaycanda qurulan ilk belə stansiyadır və bu da təsadüfi deyil ki, Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkətinin sərmayəsi hesabına açıldı. Azərbaycanda həmin Qaradağ Günəş Elektrik Stansiyası ildə 500 milyon kilovat saat elektrik enerjisi istehsal etməklə təxminən bir il ərzində 110 mindən çox evi elektrik enerjisi ilə təmin etmək gücünə malikdir. Təxminən 110 milyon kub metr qaza, təbii qaza qənaət etmək deməkdir. Azərbaycanın öhdəliklərindən biri bundan ibarətdir ki, tullantıları, emisiya, karbon emisiyasını azaltmalıdır. Bununla da bağlı ciddi bir addımlar atılıb. Artıq 2050-ci ilə 2040-cı ilə qədər Azərbaycan bu həddi 35% azaltmalıdır. Ümumi bir həyəcan təbiri çalmalı vəziyyət ondan ibarətdir ki, Rəhman. Ümumilikdə ekspertlər qrupunun gəldiyi qənaət budur ki, 2010-cu ilə 2030-cu ilin karbon emisiyaları, tullantılar, qazdan yaranan tullantıların arasındakı fərq əslində 42% olmalıdır, yəni azalmalıdır 42%. Amma indiki vəziyyət nəyi göstərir? 2010-dan 2030-cu il arasında proqnoz bundan ibarətdir ki, 9% artmış olacaq. Bəlkə də düşünəndə bir o qədər biz bunun mahiyyətinə getmirik, dərinliyinə getmirik, amma bununla bağlı məlumatları oxuduqca, öyrəndikcə və burada danışılanları eşitdikcə həqiqətən də vəziyyətin nə qədər kritik olduğu və karbon emisiyalarının artmasının, qlobal istiləşmənin hansı həddə, hansı vəziyyətə gətirib çıxara biləcəyi, bəşəriyyət üçün hansı fəlakətlərə səbəb ola biləcəyi aydın görmək olur. Sonda bir məqamı qeyd edeyim, ən vacib məqam bundan ibarətdir. Bu konfransda məhz Paris 2015-də imzalanmış, qəbul olunmuş razılaşma əsasən qlobal istiləşməni 1,5 dərəcə həddində saxlamaq məsələsi əsas müzakirə mövzusu olacaq. 1800-cü illərin sonlarından etibarən, yəni sənaye dövrü başlayandan bu yana artıq normal temperatur 1,1 dərəcə artıb və əgər lazımi tədbirlər vaxtında görülməsə, əsrin sonuna doğru bu temperatur artımı 3 dərəcəyə çatacaq və bu da bəşəriyyət üçün böyük bir fəlakət deməkdir. Sabahdan etibarən əsas iş günləri başlayır, 2 həftə olacaq. 100-dən artıq ölkənin dövlət və hökumət başçısı burada olmalıdır, Dubaya gələcək və ümumilikdə 100 minə qədər bu sahənin adamları, iştirakçılar məhz 1,5 dərəcə həddi ilə bağlı hansı ölkənin nə iş gördüyünü yaxud da nə iş görməli olduğunu müzakirə edəcək.